Azərbaycanda şiir yazmaq çox çətindir. Artıq 21-ci əsrdir. Heç kəsi boş-boş söhbətlərlə, sözlərlə anlatmaq olmaz. Mən də qəlbimi anlatmışam meydana. Yəni, təbii ki, kənd cəmiyyəti oxumurlar qəzetlər. Mən elə gəlir ki, Görkəm Təmiz imzası artıq ədəbi birlikdə layiqli öz yerdir. Mən bir neçə şey oxuyacaq burada. Vaxtınızı almayacaq. Mənim bir şeyim var, adı belədir ki, məndən sonra, yəni mənim ölümümdən sonra. Mənim yazdıqlarımın həqiqətən tıvarızı ölümlə bağlıdır. Mən ölümü elə gözdən salmışam ki, heç kim ölümünə qorxmaz. Yəni bizim millətin ona ehtiyacı var. Elə bilmə çiçəklərin, güllərin mənsiz boynu büküləcək, əzizim. Qismət olsa adın dilə dodaqda, orada-burada çikiləcək, əzizim. Ümid olma nə ömrə, nə baxda, əcəl baxmır nə xəstəyə, nə baxda. Məndən sonra bu yaxdığım otaqda bir çarpayı söküləcək, əzizim. Dünyadır da, ağlatmaqdır peşəsi, üzü bərkdir, çiliklənməz küçəsi, bir tərəfdən qırılacaq meşəsi, bir tərəfdən əkiləcək, əzizim. Bu fələyin çarxına paltarım düşüb gör, qəmi belə kim dönüb, mənə çoxu düşüb gör. Dünya 5 yıldırsə bunu ki bilməliydim. Bugün şənbə günüdür, mən dünən ölməliydim. Gəlməyə ürüşümdə vur, məndən sağdı ilahi. Qorxma, əlin bulaşmaz, yüzüm ağdı ilahi. Bugün nə cümə axşamı, nə də bazar günü. Bugün haradasa tərbində həftənin dar günüdür. Hamı məndən üz döndərir, dost üzə baxmır, neynim, yanıram xəsis olduğundan tüstü də çıxmır, neynim. Bir qara günlüyəm gözə, qara da libasım da, mən toyumda ağlamışdım, oynayarsan yasın. Qəbirdən yazılmış bir nömrəli şeyim, qəbrin içində yazmışam bunu, qız qəbir. Salam, asaz qalanım, obada nə var, nə yox. Axşama nə bişirmişsən, sobada nə var, nə yox? Mən gedəndə xəstə idi, indi uşaq necədir? Səni boğaza yığmışdım, tək yaşamaq necədir? Yaz görüm sahibsiz qalan, həyət bacalar neymir? Burada cavanlar yaxşıdır, orada qocalar neymir? Qəbrin içində yazdığım ikinci şey. Uzanmışam boş otaqda, nə məktub var? Nə zəng səsi, elə bil ki, hamı köçüb mən dünyanın gözətçisi. Üzü qibliyə tərəfəm, ümidim bu küçəyədir. Biraz zəhər olsaydı, gör qıramı neçəyədir. Burnuma gül iyi gəlir, əkəkli güldən bağlanıb. Ay qapımı qoyan, kim çəkdi, at girəm, çöldən bağlanıb. Gözümə görünər səadət kimi, ruhuma çilənən baxışlarını saxlanan ömürdə əmanət kimi. Alqanım kiməsə bulunsa könlüm, bir naşı əlində durunsa könlüm, pərişan ruhum qovutmaq üçün döyərəm qapını bir həsrət kimi. Hizibində yanaram, kül olaram mən, qarışsam torpağa, gül olaram mən, səsləsəm, sənin üçün doğularam mən, gələrəm dünyaya, məhəbbət şəhərəm. Biri var mı? Biri yox. Biri azdır, biri toxdur. Kimdə azdır, kimdə çoxdur. Çoxdan kəsib aza verdim. Dara düşdüm, aman etdim. Dostları imtihan etdim. Nə ki qadağan etdim, özümə icazə verdim. Eşk qaynağı yenə canda. Məhəbbətsiz daşdır canda. Öfdüm yəri Ramazanda. Orucu güdazə verdim. Səhrimin bir hüludu var. Gəl açma üstünə böyle ağzını, öpmüyüm kimsənin qədəmlərindən hələ sürüyürəm böyle ağzını. Can düşmən canlı əlimə düşün, ölmüşəm dilimə, körlümə düşün, adım neçə vaxtı dilimə düşün, neyləyim, yaxalıyım, neylə ağzını. Bu boş vadələrə vaxt sormuşam. Mən də qanaqlarıma qəmlə dolmuşam. Mən sən eşkinlə sərxoş olmuşam. Əylənmırsan, ilə ağzını. Ki
kimseye inanmıyor. Neye ümit bağlayayım? Derdin hansını deyim, hansını siz mi saklayayım? Beğendiğim o cülü, ölü çeken deriler, derdinden ölen kızı, ölen toyda görürler. Eşittin yol istesem, belki bize de yesem. Seni kardeşim tutsun, gelesen, git git. Çok sağ olun. Köyfe Ferviz'in bir güzel şehirde var. Beni sevmedin onda. Sen bana koşulup kaçabilirdin. Niye gözlerini göğüsten güzel? Senin tersliğinden döyüldü derdin. Bekleyene gelip söylesin güzel. Gedende bakmadın, gelirsen kime? Ömür gün sürürsen kirayelerde. Hele bir dönmüştür bu yüreğime. Seni yapacaklar bir gün şehirde. Yaşamak sarken can çürütmeydi. Amandır, terhetme köhne derdimi. De görün, o nece gelin köçmeydi. Köçüm tutar mısan bugüne kim? Yüreğin gül bir yad kapılarda. Daha ne söylese, güney kızardı. Bu kentçi oğlanı sevmedim onda. İndi ağlamalar, evin olardı. İndi ağlamalar, evin olardı. Eşk olsun Beyefendi'mize. Eşk olsun.